Salam, hər vaxtınız xeyir əziz izləyicilər. Bu gün mən sizə negative pronouns, indefinite pronouns, defining pronouns, yəni inkar əvəzlikləri, qeyri müəyyən əvəzlikləri və təyin edici əvəzliklərin testlərini izah edəcəyim. Başlayaq birinci sualımızdan. Baxırsınız, birinci deməli cümləmizdə of vardır. Bəzi əvəzliklər var ki, of-dan işlənə bilməz. Bunlara törəmələr daxildir, evri daxildir. Düzgün cavabımız 1, 2, 4-dür. Çünki həm də xəbər cəmdədir. Verə bilərik. Bunların üçündən də işlənəndə xəbərimizi cəmdə verməliyik. 1, 2, 4. Düzgün cavabımız B bəndidir. Baxırıq ikinci cümləmizə. We didn't have deyir. Deməli, didn't deyirsə cümləmiz inkardadır. İki inkar yadınızda saxlayın ki, bir cümlədə işlənə bilməz. Və görürsünüz, nöqtələrdən sonra isim gəlmişdir. Törəmələrdən sonra isim işlənməz. Düzgün cavabımız Y bəndidir. Baxırıq üçüncü sualımıza. It was dark and we couldn't see. Görürsünüz, yenə inkardır cümləmiz. İki inkar bir cümlədə işlənə bilməz. Və nöqtələrdən sonra da görürsünüz, isim yoxdur. İsim yoxdursa, deməli, bizə törəmə lazımdır. İsim vardırsa, törəmə olmaz. İsim yoxdursa, törəmə axtarırsınız. Baxırıq dördüncü sualımıza. I don't have. Cümləmiz inkardadır. İnkardadırsa, some any-yə çevrilməli idi. No iki inkardır, deməli işlənməz bir cümlədə iki inkar. Burada da information isimdir, törəmə olmaz artıq, düzgün cavabımız Y bəndidir. Baxırıq 5-ci cümləmizə. Deməli, there isn't, isn't deyir, inkardadır. İki inkar bir cümlədə işlənməz dedik. Some any-yə çevrilməli idi və news isimdir. İsimdirsə törəməni əliyirik, cavabımız B bəndidir. Baxırıq 6-cı testimizə, I didn't get deyir, inkardadır. İmkanda some any-yə çevrilməli idi. İki inkar bir cümlədə işlənməz cəvədə bəndində və message isimdir. Törəmədən də sonra deməli isim işlənməz, düzgün cavabımız Y bəndidir. Baxırıq 7-ci sualımıza, of deyir, every ilə of işlənməz və baxırsınız burada xəbərimiz nədədir, təkdədir. Baxmayın ki, burada seven boys-dur, cəmdə götürə bilərsiniz. Amma burada of-la birləşdir. Nəyə görə? Of-la birləşəndə, birləşmələrdə biz birinci tərəfə baxmalıyıq. Deməli, burada xəbərimiz təkdə olduğuna görə biz xəbəri təkdə qəbul edən əvəzlik verməliyik. Düzgün cavabımız B bəndidir. Boz olsam, bunlardan sonra xəbər cəmdə olmalıdır. Baxırıq 8-ci testimizə. I saw. Nöqtələrdən sonra görürsünüz, isim yoxdur, söz önüdür. Deməli, bizə törəmə lazımdır. Cavabımız C bəndidir. I saw somebody at the window. Pəncərədə kimsə gördüm. Deməli, baxırıq 9-cu testimizə. Deməli, 9-cu testimizdə we don't know. We don't know inkardadır. Deməli, inkardadırsa some any-yə çevrilməli idi. Bir cümlədə iki inkar işlənməz. Və nöqtələrdən sonra yenə də isim yoxdur. İsim yoxdursa bizə nə lazımdır? Törəmə. Düzgün cavabımız Y bəndi. Baxırıq 10-cu testimizə. Please buy. Deməli, deyir, zəhmət olmasa biraz çörək al. There is bread at home. Evdə deməli, çörək yoxdur ki, çörək istəyir. Some bread. There is no bread at home. Düzgün cavabımız A bəndidir. Baxırıq 11-ci sualımıza. Sual cümləsidir. Sual cümləsində some işlənməz. Deməli, nöqtələrdən sonra bu xəbər feildir. Yəni, evridən də sonra isim gəlməlidir. Və bizə törəmə lazımdır, çünki isim yoxdur. Did anybody ring me up yesterday? Dünən kimsə mənə zəng edib, deyir. Deməli, 12-ci sualımıza baxırıq. There was box, it was empty. Burada tərcüməyə fikir verirsiniz, empty boş deməkdir. Deyir, qutuda heç nə yox idi, boş idi cavabımız B bəndi. Baxırıq 13-cü sualımıza. Deməli, deyir, evdə heç kağız yoxdur, zəhmət olmasa mənə biraz ver. Deməli, paper isimdir, törəmələrimizi çıxırıq. Zaten törəmələri çıxandan sonra düzgün cavabımız Y bəndi qalır. No paper. Give me some, please. Baxırıq 14-cü testimizə. Money, görürsünüz, isimdir. Törəmələri çıxırsınız. Düzgün cavabımız qaldı, bəbəndi. Deyir, mənim heç pulum yoxdur. Zəhmət olmasa mənə biraz pul ver. Baxırıq 15-ci testimizə. 15-ci testimizdə. I was so lonely in that town. Mən bu şəhərdə çox yalnızam. Və görürsünüz, anyway vardı. Anyway varsa, deməli, inkarlıq bildirən bir şey var ki, cümlədə. Burada anyway işlədiblər. Həmçinin tərcümədən də çıxır. Nobody invited me anyway. Heç kim məni heç yerə dəvət etmir. Nothing ona görə deyə bilmirəm ki, heç nə məni heç yerə dəvət etmir. Deməli ki, kim nəsə verərik bunu. 16-cı sualımıza baxırıq.
Of vardı və xəbərimiz cəmdədir. Deməli, törəmələrlə bilirsiniz ki, of işlənməz və həmçinin evreylə of işlənməz. Xəbərimiz də cəmdədirsə, onunla xəbər cəmdə olmalıdır. Düzgün cavabımız D bəndidir. İçinə xəbər təkdə işlənir. Baxırıq 17-ci sualımıza. 17-ci sualımızda of vardı yenə də və xəbərimiz cəmdədir. Xəbəri cəmdə edən, qəbul edən əvəzli işlər ol, boz və samdır. Bu ikisi ilə xəbər təşkil olar və həmçinin everyone-dan of işlənməz. Cavabımız 1, 2, 3, yəni B bəndidir. Daha sonra baxırıq 18-ci testimizə. Xəbərimiz təşkilədir, görürsünüz. Deməli, ol verə bilmərəm, boz verə bilmərəm. İç of deyim, bir də everyone. 1, 2 düzgün cavabımızdır C bəndi. Baxırıq 19-cu testimizə. Görürsünüz, xəbərimiz burada has-dir. Three boys-a baxmırıq yenə də. Xəbərimizə baxırıq ki, xəbərimiz təşkilədirsə. Deməli, biz burada deməli, nə qoya bilərik? A bəndi, iç qoya bilərik. Every-lə də of işləmir. Bunlardan da sonra xəbər cəmdə olur. Olmalıdır. Düzgün variantımız oldu A bəndi. Baxırıq 20-ci sualımıza. The offices. Deməli burada görürsüz sites isimdir və həmçinin cəmdədir. Deməli biz every-dən, each-dən, another-dan sonra xəbər ismi təkdə verməliyik. Others-dan da sonra isim olmaz. Düzgün cavabımız B bəndidir. Baxırıq 21-ci sualımıza. You can park on yenə sites vardır, cəmdədir və biz both sites veririk düzgün. Çünki others-dan sonra isim işlənməz. Bu üçündən də sonra xəbər ismimiz təkdə olmalıdır mütləq. Baxırıq 22-ci sualımıza. Deməli sual cümləsidir. Sual cümləsində sam işlənməz. Və of vardı, törəmələrlə də of işlənməz. Və baxırıq burada any ya A bəndidir, ya da Y bəndidir. Burada da place yer mənasındadır, oturmağa yer yoxdur. Törəmədən sonra isim gəlməz, düzgün cavabımız Y bəndidir. Baxırıq 23-cü sualımıza sual cümləsidir. Sual cümləsində sam any-yə çevrilir. Və of vardır. Of-la törəmələr işlənməz. Düzgün cavabımız A bəndidir. Baxırıq 24-cü sualımıza. When we came in, deməli, biz içəri daxil olanda but var cümlədə, but varsa cümlədə, deməli, təzad var cümlədə, ancaq deməkdir, but bilirsiniz ki. Baxın, deyir ki, biz içəri daxil olanda hər kəs süfrədə idi, ancaq heç kim yemək yemirdi. Düzgün cavabımız olacaqdır, deməndi. Hər kəs süfrədə idi, hər kəs yemək yeyirdi, ancaq o da düzgün olmur. Düzgün cavabımız deməndidir, təzad olduğuna görə. Baxırıq 25-ci sualımıza. Were deyir, were deyirsə xəbərimiz cəmdədir. Deməkdir, bunlarda xəbər, yəni törəmələrdə xəbər təkdə olur. Və baxırıq ikinci tərəfə, was deyir bu dəfə də. Was deyirsə xəbəri nədə verməliyik, təkdə verməliyik. Ondan xəbər cəmdə işlənir. Evridən də sonra isim olmalıydı. Düzgün cavabımız D bəndidir. Baxırıq 26-cı testimizə. Deməli, yenə də of vardı. Törəmə ilə of işlədə bilmərik. Evri ilə də of işlədə bilmərik. Xəbərimiz keçmiş zaman olduğuna görə bilmirik ki, təkdədir yoxsa cəmdədir. Baxırıq bura, deməli, to explain everything most clearly. Çünki nöqtələrdən sonra isim gəlmədiyinə görə bizə törəmə lazımdır. Y bəndi düzgündür. Baxırıq 27-ni. Deyir ki, blamed Jack because he wasn't guilty. Deyir, deməli, heç kim onu günahlandırmadı Jack, çünki o günahkar deyildi. Tərcümədən tapırsınız bunu. Baxırıq 28-ci sualımıza. Of vardır və xəbərimiz nədədir? Cəmdədir. Of varsa, xəbər cəmdədirsə, biz xəbəri təkdə qəbul edən əvəzlikləri ələyəndən sonra 1, 2, 5 qalır. Düzgün cavabımız C bəndidir. Baxırıq 29-cu testimizə. Deməli, burada nə deyir? Yenə də baxırsınız, xəbərimiz cəmdədir. Xəbərimiz cəmdədirsə, each one olmaz. Deməli, düzgün cavabımız both, all of, bir də some of düzgündür. 1, 3, 5 düzgün cavabımız C bəndidir. Daha sonra baxırıq 30-cu sualımıza. Yenə də xəbərimiz cəmdədir. Both, all of və some of düzgündür. Yəni, 1, 2, 5 D bəndi. Baxırıq 31-ci sualımıza. Evri ilə of işlənməz. Xəbər cəmdədir. Boss-dan sonra boss day olacaqdır, all day olacaqdır, bir də sabah day olacaqdır. 1, 3, 5 düzgün cavabımız. Neyə səhv dedim? 1, 3,
Bir deyirəm, üzrlü, sən 2 plus qoyub, bir deyirəm, yanlışlıqla. 2, 3, 5. Düzgün cavabımız Y bəndidir. Baxırıq 32-ci sualımıza. Deməli, baxırsınız, xəbər cəmdədir. Deməli, boz düzgündür, ol düzgündür, bir də samov düzgündür. Burada demək olar, hamısı eynidir. Sualların 1, 3, 5. Düzgün cavabımız B bəndidir. Baxırıq 33-cü sualımıza. Are deyə problems deyir. Deməli, cəmdə olan isimdir. Anadədən sonra xəbər təkdə olur. Anadədən sonra xəbər təkdə, adəsdən sonra isim olmaz. Düzgün cavabımız D bəndidir. Baxırıq 34-cü sualımıza. Deməli, where deyə sual cümləsidir. Deməli, vacant seat, yəni ki, boş yer. Deməli, burada da olacaqdır. Eyni adə düzgün cavabımız C bəndidir. Bunlardan sonra yenə də təkdə olan isim olmalıydı. Adərs və deyə adərsdən sonra isim olmaz. İsimsiz işlənən əvəzliklərdir. Baxırıq 35-ci sualımıza. Deməli, burada xəbərimiz yenə də təkdədir. Təkdədirsə, iç və vanı götürə bilərik. Düzgün cavabımız 1, 4 və Y bəndidir. Baxırıq 36-cı sualımıza. 36-da deməli, was xəbər deməli təkdədir. Xəbər təkdədirsə, 1, bir də 3, bir də 5-i götürə bilərik. Every-də əslində xəbər təkdə qəbul eləsə də, every-dən sonra of işlənməz. 1, deməli, 3, 5 düzgün cavabımız D bəndidir. Baxırıq 37-ci testimizə. Deməli, xəbərimiz cəmdədir və burada of vardır. All, boss və most. 1, 2, 3 düzgün cavabımız D bəndidir. 38-ci sualımızda there was a complete silence in the room. Tamamilə deyir, sakitçilikdir. Heç kim heç nə danışmır deməkdir. Deməli, düzgün cavabımız A bəndidir. Deməli, inkar cümləsi nabad işləndiyinə görə inkar cümləsi olubdur. Sam eniyə çevrilibdir. Görürsünüz, isim vardı. Enidən də sonra isim gələr. Deməli, burada bir cümlədə ikinkar olmaz deyə biz burada nobody said no words deyə bilməzdik. Düzgün cavabımız 38-də oldu, A bəndi. 39-cu sualımıza baxırıq. Nick has got 4 nephews, but he doesn't seem. Deyir, 4 dənə deyək ki, bacı oğluya qardaş oğlusu vardı, amma deyir, onlardan heç birini orada görmədi. İnkarda olduğuna görə cümləmiz, biz inkarları artıq silirik, həm də törəmələrdən sonra da işlənməz. Samda inkar cümləsində eyniyə çevrilər D bəndi. Baxırıq 40-cı sualımıza. Deməli, 40-cı sualımızda, deməli, I like three sweets, but couldn't buy. Deyir, 3 dənə deyək ki, kostüm xoşladım, ancaq onlardan heç birini ala bilmədim. Cümləmiz inkardadır. Any of dem olacaqdır düzgün cavabımız. Burada sam inkarda eniyə çevrilir. Bunlardan sonra, dedik törəmələrdən sonra of işlənməz. Yenə də no-dan da sonra, həm də no iki inkar bir cümlədə olmaz. Deməli, baxırıq 41-ci sualımıza. I found several people, but, deyir, mən bir neçə insana zəng elədim. Ancaq onlardan, onların hər biri məşğul idi. Düzgün cavabımız A bəndi olacaqdır. One burada insanı əvəz eləyir, yəni isim kimi götürürsünüz. Deyir, hər bir insan, yəni məşğul idi. Ona görə də təkdə işləndiyinə görə A bəndi veririk. A dərsdən sonra isim olmaz, bunlardan da sonra isim cəmdə olmalıydı. İndi baxırıq 42-ci testimizə. 42-ci testimizdə yenə cümləmiz inkardadır. Samı əliyirik. İnkar cümlə, bir cümlədə iki inkar işlənməz. Baxırıq, friends isimdir, deməli, törəmə işlənməz. Düzgün cavabımız D bəndidir. Baxırıq 43-cü sualımıza. She has, aha, deməli, burada baxırsız relatives qohum deməkdir, isimdir. İsimdirsə, törəmələri əliyirsiniz. Düzgün cavabımız B bəndi. Baxırıq 44-cü testimizə. They have plum trees in their orchard. The orchard deməli onun deyir bağında çoxlu ağacları vardır. Plum trees isimdir. Deməli isim olduğuna görə biz törəmələri əliyirik. Düzgün cavabımız Y bəndi. Bunların hamısı çox asan testlərdir. Yadda qalan testlərdir. İndi baxırıq 45-ci sualımıza. Deməli I found the door. I opened the door, but didn't see. Didn't dediyinə görə inkardır və özündən sonra isim olmadığına görə bizə törəmə lazımdır. Anybody in the room. Düzgün cavabımız B bəndidir. 46-da yenə didn't see deyir, inkardadır. Özündən sonra isim olmadığına görə yenə də anybody olacaqdır. 47-ci testimizdə it was my first visit to the city. I don't know. Deməli, bu mənim bu şəhərə ilk səfərimdir, deyir, düzdürmü? Don't know da inkardadır. İnkarda olduğuna görə bir cümlədə iki inkar işlənməz. Samda eniyə çevrilər, yebəndi.
Baxırıq 48-ə. 48-də xəbərimiz təkdədir. Və baxırıq, burada xəbəri təkdə qəbul edən əvəzlik içdir. Evridən də sonra isim işlənir, of işlənməz. Həm də isim işlənir. Baxırıq 49-cu testimizə. There are some other places. Deməli, düzgün cavabımız A bəndidir. Some-dan sonra Z artıqlı işlənməz. Bunlardan da sonra burada isim işlənməz. Bununla bir dənə ənadədir. Ənadədən da sonra isim cəmdə olmalıydı. Baxırıq 50-ci testimizə. Bir dəqiqə. Aha. 50-ci testimizdə yenə də xəbəri təkdə qəbul edir. Deməli, of da vardır. İç of olacaqdır, van of olacaqdır. 1-3 abəndi düzgündür. Baxırıq 51-ci testimizə. 51-ci testimizdə were xəbəri cəmdə qəbul etmişdir. Both, all, some düzgün cavabımız 3-4-5, yəni D bəndidir. Baxırıq 52-ci sualımıza. 52-ci sualımızda yəni of vardır, xəbərimiz təkdədir. Təkdə olduğuna görə bir dənə B bəndi burada düzgündür, evri ilə də of işlənməz. 53-cü sualımıza baxırıq, xəbərimiz təkdədir və görürsünüz isim yoxdur. Belə deməli bizə törəmə lazımdır, no one verəcək. Həm də görürsünüz anyway-ə verib deməli inkar lazımmış bizə. Baxırıq 54-cü sualımıza. Deməli, 54-cü sualımızda there wasn't deyir, inkardır. İki inkar bir cümlədə işlənməz. Deməli, və burada isim olmadığına görə bizə törəmə lazımdır. Cavabımız B bəndidir. Baxırıq 55-ci sualımıza, sual cümləsidir. Sual cümləsində some niyə çevrilir? Deməli, is dediyinə görə də cəmlik bildirəni işlətmirik. Nöqtələrdən də sonra isim olmadığına görə törəmə lazımdır. Cavabımız Y bəndidir. 56-cı sualımıza baxırıq. Don't take deyir, inkardadır. Deməli, no-nu çıxırsınız. Books vardır. Deməli, isimdir. Bizə törəmə vermək olmaz. Deməli, don't take any books. İnkarda deməli, any işlədirik. Sualda inkarda. Baxırıq 57-ci sualımıza. Deyir ki, yalnız həkimlər və tibb bacıları əməliyyat otağına daxil ola bilərlər. Başqa heç kim. No one else. Bəndi düzgündür. Baxırıq 58-ci testimizə. Xəbərimiz, yəni ismimiz cəmdədir. Bir dənə burada B bəndidir. Nəsə sonra isim cəmdə gələ bilər. Samdan da sonra gələ bilər, amma samdan sonra Z artıqlını vermək olmaz. Baxırıq 59-cu testimizə. Have you got? Sual cümləsidir və isim gəlmişdir. Düzgün cavabımız A bəndidir. Törəmədən də sonra isim gəlməz. Baxırıq 60-cı sualımıza. On Saturday mother fought. Anam mənim üçün nəsə aldı. But I don't know what it is. Bilmirəm o nədir. Something tərcümədən tapırsa sən. Həmçinin. Baxırıq 61-ci sualımıza. Bir dəqiqə. Aha. 61-ci sualımızda he was left alone with no one to look after him. Niyə? Deyir ki, o tək qalıbdı, heç kim yoxdur ki, ona baxsın. Düzgün cavabımız C bəndidir. 62-ci sualımıza baxırıq. We listened attentively but heard. Deyir, diqqətlə qulaq astıq, ancaq heç nə eşitmədik. D bəndidir. Mistakes görürsünüz, cəmdədir, həm də isimdir. Bunlardan sonra xəbər təkdə olmalıdır. Törəmədən də sonra isim gəlməz. Cavabımız A bəndidir. 64-də baxırsınız, I know, I'm a stranger here, nədir? Yəni, mən bu şəhərə yadam, buraya yadam. Deməli, mən burada heç kimi tanımıram. I know no one in this town. A bəndi düzgündür. 65-ci sualımıza baxırıq. Was dediyinə görə xəbəri təkdə istəyir. Və deyir ki, dünənki tədbirdə hər kəs iştirak eləmişdi deyərikdə, hər şey iştirak eləmişdi deyə bilmərik ki, düzgün cavabımız olacaqdır, B bəndi. Bugünlük bu qədər. Əgər hər hansısa bir sualınız olarsa, rəy bölməsində qeyd etməyi unutmayın. Like edib abunə olmağı unutmayın. Sağ olun.